Rusiyanın Xankəndidə konsulluq açmaq istəyinin tutarlı səbəbi yoxdur. Bölgədə nə Rusiya vətəndaşı, nə rus hərbçisi var, nə də Rusiya şirkətləri burada fəaliyyət göstərir. Siyasi şərhçi Asif Nərimanlının sözlərinə görə, bu istəyin siyasi məqsəd daşıdığı aydındır. Rusiya, sülh məramların getməsindən sonra Qarabağda mövcudluğunu diplomatik müstəvidə davam etdirmək istəyir və istisna deyil ki, plan ermənilərin mümkün qayıdışına hesablanıb. Hərçənd ermənilərin Qarabağa qayıdışı perspektivi yoxdur. Əgər gələcəkdə bu baş verərsə belə, bölgəyə gələnlər Azərbaycan vətəndaşlığını qəbul etdikləri halda burada yaşaya biləcəklər. Sual yaranır. Rusiya konsulluğu Azərbaycan vətəndaşlarına necə xidmət göstərə bilər? Rusiya Federasiyası Şurasının Beynəlxalq Əlaqələr Komitəsinin rəhbəri Qriqori Karasin Xankəndidə konsulluq açmaq istəklərini qarşılıqlı konsulluq üzrə fərqi aradan qaldırmaqla izah edir. Azərbaycanın Rusiyada iki konsulluğu fəaliyyət göstərir. Rusiyada Azərbaycandakı konsulluğunun sayını artırmaq istəyir. Halbuki Rusiya ərazi baxımından daha böyükdür və orada yaşayan azərbaycanlıların sayı çoxdur. Yaxud məqsəd təkcə say məsələsidirsə, niyə bunu başqa şəhərdə yox, məhz Xankəndidə etmək istəyirlər? Karasinin bu izahı gerçək məqsədi gizlətməyə hesablanıb. Görünür, Rusiyanın Cənubi Qafqaz siyasətində Qarabağın kart olmaqdan çıxmasını hələ də qəbul edə bilmirlər.